Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Dövlət Təhlükəsizliyi Xidmətinin rəis müavini Zəfər Ordeni General-Leytenant Fuad Rəsulov Ermənistana xəbərdarlıq edib. Big Az reporta istinadən xəbər verir ki, o, ictimai televiziyanın efirində yayımlanan Görünməyən Qəhrəmanlar DTX adlı sənədli filmdə Ermənistan rəhbərliyinə üzünü tutaraq qeyd edib Azərbaycanın, Azərbaycan ordusunun gücünü siz hiss etdiniz. 44 gün ərzində ölkə başçısının ətrafında xalqın ordunun necə birləşdiyini, vahid qüvvə olduğunu siz hiss etdiniz. Hesab edirəm ki, bugünkü gündə hər hansı bir hərbi əməliyyatların keçirilməsi, hər hansı bir revanşist ideyalardan çəkinməlisiniz.